Mərkəzi Gömrük Hospitalında açıq qapı günü keçirilib. Tədbirdə Dövlət Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin rəis müavini Dosent İsmail Əfəndiyev, Mərkəzi Gömrük Hospitalının rəisi baş həkim Bəxtiyar Musayev, Kardiologiya şöbəsinin rəisi doktor İlqar Tahiroğlu, kardioloqlar Samir Mustafayev, Şəhla Ağayeva, şöbənin tibbi heyəti, PR mütəxəssisi Dilarə Zamanova, media nümayəndələri və həkim rezidentlər iştirak edib. Tədbirin rəsmi açılış hissəsində Mərkəzi Gömrük Hospitalının rəisi, baş həkim Bəxtiyar Musayev ilk öncə media nümayəndələrini 22 iyul Milli Mətbuat Günü münasibəti ilə təbrik edib. Bəxtiyar Musayev bütün sahələrdə olduğu kimi səhiyyə sahəsində də dövlət siyasətini dəstəkləyən Dövlət Gömrük Komitəsinin ayrılmaz bir hissəsi olan hospitalın davamlı şəkildə yenidən qurma işlərini apardığını, modernizasiya prinsipini əsas tutaraq müasir texnologiyaların istifadəsi ilə yeni tibbi xidmətlər tətbiq etdiyini və peşəkar kadrlar yetişdirdiyini qonaqların diqqətinə çatdırıb. Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin rəis müavini İsmail Əfəndiyev, Mərkəzi Gömrük Hospitalının təşkilatçılığı ilə mütəmadi olaraq Respublikanın bir çox regionlarında keçirilən tibbi sosial aksiyalar, eləcə də Dövlət Gömrük Komitəsinin Tibbi Xidmətlər İdarəsinin əməkdaşlıqla bağlı imzaladığı memorandumlara əsasən həyata keçirilən tədbirlər barədə geniş danışıb. Mərkəzi Gömrük Hospitalının Kardiologiya şöbəsinin rəisi, invaziv kardioloq İlqar Tahiroğlu kardiologiya şöbəsinin fəaliyyətindən danışaraq, hazırda qonşu ölkələrdə hələ də tətbiq olunmayan icbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində icra olunan TAVI, EVAR, TEVAR və digər əməliyyatlar barədə ətraflı məlumat verib. Bizim şöbə iki hissədən ibarətdir. Birincisi invaziv kardiologiya, ikincisi isə qeyri-invaziv kardiologiya. Qeyri-invaziv kardiologiyada nə daxildir? EXO müayinəsidir, kardioqramma, stres test, efor testi dediyimiz və transözofageal echo dediyimiz zond tutdurularaq ürəyin arxa tərəfinin və detallı bir şəkildə klapanların dəyərləndirilməsi. İnvaziv kardiologiyada isə hər hansı bir kəsik aparmadan qol və ayaq damarından girilərək ürəkdəki müxtəlif problemlərin ortadan qaldırılmasıdır. Və bura nələr daxildir? Ürəyin anadan gəlmə konjental qüsurları daxildir ki, biz ayaq damarından girib onları ortadan qaldırırıq. Kəskin infarktlardır ki, hər kəsin yaxınının və ya özünün başına gələ biləcək durumdur. Təcilliyyət və həyata önəmi olan bir durumlardır bunlar. Və biz dərhal xəstəni qəbul edirik, qol damarından girərək angiografiyasının müayinəsini həyata keçirib, damar, tıxalı damarı müəyyənləşdirir və yerində dərhal artıq balon, stent gərəkən müalicəni və müayinəni həyata keçiririk. Aorta klapanının qapalı yolundan dəyişdirilməsi TAVI əməliyyatı. Bugün ölkəmizdə TAVI mərkəziyik biz. Heç bir kəsik aparmadan, ümumi narkoz verilmədən xəstənin ayaq damarından girərək yarım saat 40 dəqiqə içində yeni aorta klapanını yerləşdiririk və hər şey istədiyimiz kimi gedərsə, hər hansı bir fəsad olmazsa 24 saat sonra xəstəni evə yaza bilirik. 24 saat xidmət verən stasionar şöbəmiz, kardioloji reanimasiya şöbəmiz və təcili yardımda kardiologiya şöbəmiz mövcuddur və 24 saat xalqımızın xidmətindəyik. Hospitalın kardiologiya şöbəsində keçirilən açıq qapı gününün məqsədi media nümayəndələrinə, həkim rezidentlərə bu tip müəssisənin fəaliyyəti, həkimlərin həyata keçirdiyi prosedurlar, müalicə üsulları, onların icra etdikləri cərrahi əməliyyatlar haqqında məlumat verilməklə yanaşı, onlarla daha yaxın ünsiyyət qurmaq imkanıdır.